Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə paytaxtın müxtəlif istiqamətlərində, xüsusilə də mərkəzi küçələrində fərqli bir canlanma müşahidə edilir. Bəs görəsən, şəhər sakinləri bayramı harda və necə qeyd etməyi düşünür? 2024-cü il hamınıza, o cümlədən siz gənclərə də xoşbəxtlik gətirsin, uğurlu olsun sizə, ailənizin yanında başınız uca olsun, bütün arzularınızda çatasınız. Mənim bir nəvəm 31 dekabrda anadan olub. Biz hər il orada keçirdirik. Evdə uşaqlarla, nəvələrlə, yaxşı bax belə bacımla. Öz doğmalarımla keçirəcəyim, nəvələrimlə, oğlanlarımla, qızlarımla. Evdə oturmuşdum, dedim çıxım şəhərə görüm nə var, nə yox. Çoxdan da çıxmırdım. Çox gözəl, çox olduqca gözəl. Demək olar Bakı şəhəri kimi gözəl şəhər yoxdur. Çox sevdim. Sevirəm Azərbaycanı, yaşasın Azərbaycan xalqı. Yaşasın Azərbaycan. Gecə ayı ucu əvvəldən tədarik görülüb, yemək içmək hazırlanıb. İndi gözləyirik ki, yeninin gəlişini çox belə şuxluqla qeyd eləyəcəyik. Hər ili yaxşı qeyd eləyəndə bir-birindən də gözəl gəlir və bu il torpaqlarımız işğaldan azad oldu. Daha doğrusu bu il yerinə düşür ki, biz hamılıqla Azərbaycan xalqı olaraq bayramı böyük yüksəkliklə qarşılayaq. Heç nə, evdə keçirəcəm. İndi çalışardım ki, daha doğrusu axşamları gəlib elə burada şəhərdə keçirməyə. Sadəcə uşaqdır, körpədir deyə gecələri gəlmək olmur, axşamları yəni gəlmək olmur. Adam sıxılığı çox olacaq. Ona görə, belə deyim də, həyətdə, məhlədə. Çox gözəl. Bu şəhərimizə gəlmişəm, bu Bakı şəhərinə gəlmişəm. Çox gözəldir. Burada yeni ili keçirtmək mənim üçün bir qəşəm bir zövqdür. Biz də öz növbəmizdə Baku TV ailəsi olaraq qalib xalq olmanın qürurunu bizə yaşadan, başda şəhid yaxınları və qazilər olmaqla bütün xalqımızın dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə təbrik edirik. 2024-cü il bizə uğurlu bir il olsun. Uğurlarımız bol olsun.